Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində şəhər ərazisində narkotik maddələrin qanunsuz dövriyyəsində və satışında şübhəli bilinən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə şöbə əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində narkotiklərin satışı ilə məşğul olan Asif Nəzərov saxlanılıb. Asif Nəzərovun üzərinə keçirilən baxış zamanı ondan salafan bükümdə olan 21 gram patı adlanan psixotrop maddə, metamfetamin, 25 grama yaxın triyek, heroin və bir ədəd elektron tərəzi aşkar edilərək götürülüb. Faktla bağlı Şirvan şəhər polis şöbəsinin istintaq bölməsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir.